özü takdim edelim. Kemalettin geldim. Ben şairim. 13-14 kitabım çap olunub. Hem de prezidentə qarşı. Uzaq dursunlar bu narahat adamlardan uzaq dursun. Çok sağ olun. Teşekkür ederim size de, sizin kanala da. Salam her vaxt. Cəfərov Vahid Əvəzoğlu. Mən deyirdim ki, dövlət qurumları, dövlətimiz, polisimiz öz hüquqları yerinə yetirə bilirlər. Amma xalqımız da, cəmiyyət də bu narkomaniyaya qarşı hamımız mübarizə aparmalıyıq. Tək polislə əmələ gəlmir bütün xalq, bütün şey. Və cavanlarımıza da bir tövsiyəm olar ki, bunu tullasınlar, bu işin dalınıza getməsinlər. Bunun axırı yoxdur, bu ailələri dağıdır, ataları, anaları zəlil günə qoyur, özlərin püskünə qoyur. Mənim 60 yaşım var. Mən bir böyük kimi cavanlarımızdan həm tövsiyə edirəm, həm də xahiş edirəm ki, bu narkotik maddələrdən kənar dursunlar. Amma qaldı dövlətimizin qurumları, təkcə polis yox, hamısı öz xidmətlərini yerinə yetirir. Başda prezidentimiz olmaq şərti ilə. Amma insanın gələk özündə də nəsə ola. Yəni biz bu cəmiyyət kimi hamılıqsan, tək polislə yox, dövlət qurumları ilə yox. Aşağıdan yuxarı vəzifələrimizə qədər hamımız bu işlə məşğul olmalıyıq ki, xalqımızın, millətimizin gələcəyi qorunmasın. Çox sağ olun, minnətdaram ki, öz fikirlərinizi bildirdiniz, sakin olaraq sağ olun. Səfərov, Nofər Səfərovlu, qadın olun. Nofər bəy, biz bu Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən bu narkomaniyaya qarşı apardıq. Suraxanı rayonu, inan nə zülüm çəkir o polisləri Allah bilir. Yəni ki, ailə başçı idarə eləyə bilmirsə, polis nə edəsin ona? Valla. Bax bu Suraxanı rayonu, bax bu 30-cu bölmədir. Valla Allah balalarını saxlasın. Onların o rəisinə də minnətdarlığımı bildirirəm ki, bir belə əziyyət çəkirlər, bir belə tuturlar. Mənim üç oğlum var. Allah canlarını sağ eləsin. And olsun Allaha. Onu mən idarə eləməsəm onlardan betər olacaq qardaş. Valla peyğəmbər haqqı. Ailə. Valla polis nə edəsin ona? Bax şəxsən mən burada bir 50 oğlan tanıyıram polisi. Gün axşamdan zülüm çəkir, tuturlar, dayırlar, aparıb necə hökumətə təhvil verirlər. Bütün gün o Suraxanı rayon polis idarəsində apardıqları bunlar komandaya qarşı mübarizə. Niyə qarşı bunlar daimi rey keçirdirlər. Baxırsan ki heç bir yerdə belə toplantı yoxdur. Cavanların zadları, testlər, reydlərlə bunların polis maşınları var. Özləri gəzirlər, baxırlar. Mən razıyam polislərdən, yəni ki belə onlar yaxşı iş aparırlar. Vaxtınız xeyir olsun. Necəli Suraxanı sakini kimin. Bugünkü gün həm polisimizin apardığı bu mübarizədən razısınızmı narkomanlıqla bağlı, həm də bir xanım kimin gənclərə, yeni yetirilmələrə nə tövsiyə edərsiniz? Nə bilim, heç kim istəməz ki, indiki gənclər belə